Salam dostlar, mən Nəbat İslamzadə. Sizə bu gün 1-ci hissə test toplusundan felin bitmiş zamana aid testlərin izahına baxacağıq. No news from Sam since his departure. Ə, onun yola düşməsindən bəri səmdən heç bir xəbər yoxdur. Heç bir xəbər eşidilməyib. Since olanda bildiyimiz kimi bitmiş zaman olur. Bitmiş zaman isə ancaq və ancaq D variantındadır. Ə, sonra Venesiya'nı tərk etməmişdən əvvəl onlar ə, bir neçə maraqlı yerlərə ə, deməli getdiler keçmişdirlər, baş çəkmişdirlər. Before they left. Beforedan sonra gələn felə baxın, o keçmiş zamandadır və keçmiş zamanda, yəni ki, past simpledadırsa, deməli birinci tərəf də olacaq past perfect-də zamanların uzlaşması olmalıdır. Yalnız da saxlayın Ləni ki, burada left desə, burada have visited ola bilməz. Yəni o past simple olsun, bu isə present perfect. Yəni zamanlarda uzlaşma pozulur o zaman. Uh before she went to bed yene də beforedən sonra baxın went keçmiş zamanda da deməli cümlə keçmiş bitmiş zamanda olacaq. Uh sonra will will you lend me your pen? Uh ha hə, cümləyə baxın deyir ki mənə özgələn sən mənə qələmini uh, borca verə bilərsənmi? Ə, mən deyir ə, evdə unutmuşam özümün öz qələmimi və yazmaq heç nəyim yoxdur. Yəni söhbət hazırda gedir, yəni indiki zamanda gedir. Deməli burada indiki bitmiş zaman olacaq. Yəni ki, nəticə ortadadır. O adam qələmini evdə qoyub və hazırda heç nəyi yoxdur. Ona görə indiki bitmiş olacaq. Ah, uh, sonra oh, he can go to the cinema with his friends now. Dirdiki o indi dostları ilə kinoteatra gedə bilər. Uh, yenə də söhbət hazırda gedir, yəni ki, indiki zamanda gedir söhbət. Yəni can modal felinə baxın, indiki zamandadır. Deməli, indiki bitmiş zamanda olacaq zaman formamız has already done. Sonra eh uh, the meeting before we got to the place bu düsturu yadda saxlayın ümumiyyətlə before olanda beforedan sonra keçmiş sadə zaman olar beforedan əvvəl isə keçmiş bitmiş zaman olar yəni düsturu belə yadda saxlayın beforedan əvvəl keçmiş bitmiş zaman beforedan sonra isə keçmiş sadə zaman olar yəni ki baxırsınız da beforedan sonra gəl keçmiş sadə zamandasa deməli keçmiş bitmiş zaman olacaq əvvəldə I don't know the time mən deyir vaxtı bilmirəm yəni cümlə indiki zammandadır deməli digər tərəfdə indiki bitmiş zamanda olacaq. Yəni ki, bunun saatı dayanıb ə, müəyyən müddətən əv, əvvəllə ola bilsin ki, dayanıb, amma hazırda da işləmir də. Hazırda dayanıklı vəziyyətdədir. Da. Ona görə indiki bitmiş zaman deyəcəyik. My friend I before the match began. Yenə yəni, də before var, sonra past simple var, deməli əvvəlki zaman. Ə, past perfect olacaq, o isə anjoje variantındadır. Uh, by the time I got there, I got there. Baxın, got felinə baxın, keçmiş zamandadır. Deməli, birinci tərəf keçmiş bitmiş zamanda olacaq. While all, eee a yet var, yet olanda baxın biz açar söz verib, yenə yəni, onsuz da ki bilirik ki cümlə ə, bitmiş zamanda olmalıdır. Yəni gəlin baxaq, yəni, keçmiş bitmişdə ola bilər, tutaq ki deyirsiz, indiki bitmişdi, amma wait a little, cümlə əmr formasında da, əmr formasındadırsa, deməli indiki zamana aidddir və ona görə də indiki bitmiş zaman olacaq. This house before yenə də before now-la düsturumuzdur. Beforedan sonra keçmiş sadə zaman, əvvəl isə keçmiş bitmiş zaman sadəcə məchul növdə olacaq ə deməli when Mr. Jones went me up. Yenə baxın vəndən sonraki felə baxın. Went keçmiş sadə zamandadır. Deməli birinci də isə burada olacaq keçmiş bitmiş zaman. Ev tapşırığını etmişdim. Deməli işdən evə gələndə deyir və orada came var. Bura keçmiş sadə zamandırsa birinci tərəfimiz olacaq keçmiş bitmiş zaman. Yəni ki hər şey bağlanılmışdır, qablaşdırılmışdır, belə deyək the list of examinations by Monday. Last month, baxın, burada biz açar söz verilibdi. De, deməli, keçən ay. Keçən aydırsa cümləmiz keçmiş bitmiş zamanda olacaq. She Miranda always since January. Since var burada, deməli, bitmiş zaman olacaq. Burada isə ancaq bitmiş zaman B variantındadır. Uh, sonra Charles Dickens um, when he began baxın bundan sonraki sözə baxın keçmiş sadə zammandadır. Deməli burada keçmiş bitmiş zaman olacaq. Uh, when the farmer returned. Burak keçmiş sadə zammandır. Deməli ikinci tərəfimiz keçmiş bitmiş zamanda olacaq, lakin məçun növdə olacaq. Uh, deməli this is Absolutely new. Baxın, indiki zamandan söhbət gedir. Deməli, indiki bitmiş zamanda olacaq. Heç deyir, yəni sürülməyibdi hələ bu maşını, yəni ki, tamamilə yenidir. Ads business letters by dinner yesterday. Cümlədə biz açar söz veribdi hansı zamanda olduğunu tapmaq üçün. Yesterday sözü var, ona görə də cümlə keçmiş bitmiş zamanda olacaq. Nəhayət ki, biz deyir, ha, uh, uh, hə. Uh, found out keçmiş zamanda addı, deməli ikinci tərəfdə keçmiş bitmiş zamanda addı. Uh, polisin çəkin niyə həbs etdiyinin üstünü açdıq. Uh, deməli, yestəcəy var, told var keçmiş zamanda addı bura, ikinci tərəfdə keçmiş bitmiş zamanda olacaq deməli. Əslində diqqətli olsuz bu formalar çox asandır. Fly new, baxın new keçmiş zamanda addı no fly, bilmək felinin keçmiş zaman formasıdır. Və ikinci tərəfdə deməli keçmiş bitmiş zamanda olacaq. Ə, uh, deməli, said dedi ki, keçmiş zamandadır. Deməli, burada da keçmiş bitmiş zaman olacaq. I asked Sam. Ə, uh, uh, asked soruşdum. Deməli, baxın, bura past tense pəst olacaq. Past perfect keçmiş bitmiş zamanda.